إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد Riyadus Salihin kitabı 128. bölüm Bâb-ı cevâzül istilqâi alel qafâ ve vâdû ihtar ricleyn alel uhrâ idâ lem yekhafi inkişâfel avrâ ve cevâzül qu'ûdi muterabbi'an ve muhtebiye. Yani hulâsı olarak oturma ve yatma edebleri hakkındadır. Yani bu bölüm. 820. hadis. Hadis Abdullah İbni Yezid radiyallahu anhudan rivayet olunur. Ennehu ra'a Rasulullah sallallahu aleyhi ve sellem mustelqiyen fil mescidi vadi'an ihda ricleyhi alel uhra. Abdullah ibn Yezid'den rivayet edildiğine göre Rasulullah sallallahu aleyhi ve sellem mescidde bir ayağını diğer ayağının üzerine atmış, aşırmış ve beli üzerinde arkası üstte yatarken görmüştür. Peygamber sallallahu aleyhi ve sellem'i. Demek bu hadiste bir neçe edepler gelmiştir. Yani arka üstte uzanmağın icazeli olmazsa, hansı ki bazı rivayetlerde ise yani bunun qadağan olması gelir. İnşallah bunun izahı gelecektir. Deməli, müəllif rahimehullah burada bölümdə də açaraq buyurur ki, İhtər ricleyni aləl uxra idələm yaxaf inkişafəl avra. Yani ayağın üstüne aşırıp arka üstte uzanmağın icazeli olması eğer insan övretinin açılmağından korkmursa. Yani müellif rahimeullah diğer hadiste gelen qadağanı ayıb yerinin açılmasına yönetmiştir. Yani sebep olarak eğer bundan emin olarsa onda insanın bu formada arka üstte uzanmasında da bir problem yoxdur. Yaxşı, bəs buna dəlil nədir? Yəni orada qadağa gəlib, bəs bu qadağanı icazəli edən nədir? Və dəlil, yəni bu qeydə dəlil Peyğəmbər sallallahu aleyhi ve sellemin yəni bu formada uzanmasıdır. Yəni bir hədisdə bunu qadağan edir. Yəni bu hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem bunu edir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir şeyi qadağan etdikdən sonra onun özünü etməsi bəzən xüsusiyyətə yönəldilir. Yəni bu Peyğəmbər sallallahu aleyhi ve sellemə xas, məxsusi bir əməl olduğunu deyirik. Və əsl odur ki, bu əsl olaraq, yəni xüsusi olmur. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin əməlləri təşriədir. Yəni şəriət qayda qanunlarıdır. Və yaxud da bəzən də deyilir ki, və burada gələn qadağa məkruhluğu bildirir. Əgər bunu qadağan etdikdən sonra özü edirsə, bunun bəyənilməyən bir iş olduğunu bildirir. Haram olmasını yox. Çünki Peyğəmbər s.ə.v. haram olsa onu etməzdi. Yaxşı, bəs nə üçün məkruhdur? Deməli, müəllif rahimeullah, yəni Nəvəvi rahimeullah, yəni bunu belə yönəldir ki, yəni bu cür uzanmaqda, arxası üstə uzanmaqda bir problem yoxdur. Yəni qadağan o vaxt olur ki, əgər insan arxası üstə uzanıb bir ayağını qaldırır, o bir ayağını da o ayağının üzərindən aşırırsa, əgər ayıb yerinin açılmasından əmindirsə, heç bir problem yoxdur. Problem nə vaxtdır? Əgər ayıb yerinin açılma ehtimalı varsa. Çünki o vaxtı insanlar həm paltar azıydı, yəni izar geyinirdilər və izarın altından isə o sirvallar
veya da şalvar geyinmirdiler ve çok nadir halde geyinirdiler ve onlardan biri de yani oturduqda veya da bu formada uzandığı zaman yani ayıp yerinin açılmasına sebep olur ve şeriat da ise örtünmekle gelmiştir. Yani örtünmeyi, bağlı olmağı, ayıp yerini örtmeyi emretmiştir. Eğer bundan emin olarsa, yani artık insan, yani izarın da altından şalvar giyinirse, artık yani o qadağa aradan kalkır. Yani bu formada uzanmasında bir problem kalmır. Ve hemçinin bölüm açır ki ve cevazil qu'udu mutarabbi'an ve muhtebiyen ve bardaş kurarak oturmağın icazeli olması ve hemçinin ihtiba oturuşunun icazeli olması. Bardaş kurmak yani hamı bilir ama ihtiba ise yani insan oturur ve dizlerini kaldırır ve dizlerini kucaklayarak oturmasına değilir. Yani tarabba oturuşu, yani bardaş kurarak oturmak möhkəm oturuş sayılır. Ve hatta bir çox elm ehli bunu oturuşun ədəblərindən getirmişler. Çünkü bu vüqarlı ve orta oturuş sayılır. Ve o ki kaldı ihtiba, bayağı dediğimiz kimi insanın dizler oturur ve dizlerini kaldırır, dizlerini ya elleriyle kucaklaması veya da o belinə sarğıyla sarılması, yəni əmmaməni sarğıdır, o sarğını həm belindən keçir, sonra ayaqlarına, dizlərinə keçirir ki, otura bilsin və yaxud kəmərlə və yaxud da əlləri ilə. Deməli, birinci hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi məsciddə uzandığını, arxası üstə uzandığını və bir ayağında, o bir ayağının üzərindən aşırdığını gördüm, aşıraq uzandığını gördüm. Hansı ki bu formaya qadağa gəlmişdi, amma Peyğəmbər sallallahu aleyhi ve sellem yəni bunu məsciddə etmişdir. Amma əgər bunu tək evində olsaydı və evində görsəydi, yəni deyilə bilərdi ki, bunu Peyğəmbər sallallahu aleyhi ve sellem tək olduğu üçün etmişdir. Yani evinde insanların göreceği bir yer değil. Lakin məsciddə bunu etmesi ve bu formada uzanması bu cür uzanmağın icazeli olmasına delalet edir. Eğer ayıb yerinin açılmasına insan emin olarsa. Ve ikinci hadis ise Cabir İbni Samura radiyallahu anhudan gelir. Deyir ki, Kana Nebiyyü sallallahu aleyhi ve sellem İzâ sallal fecr terabba fi meclisi hatta tatlu'a şemsu hasna'a. Yani Peygamber sallallahu aleyhi ve sellem sübh namazını kıldıktan sonra bardaş kurarak oturar. Namaz kıldığı yerde güneş yaxşıca doğana kadar. Doğana kadar, güneş doğana kadar oturardı. Demek burada hadiste geçir ki oturduğu yerde, öz meclisinde namaz kıldığı yerde bardaş kurarak oturardı. Yani sübh namazından sonra. Güneş yaxşıca doğana qədər. Yani başka bir hədisdə də gəlir ki, bir nizə qədər güneş qalxdıqdan sonra namaz qılır insan. Çünki artıq qadağan vaxtı aradan qalxmışdır. Və bu da dəlalət edir ki, fəcr namazından, sübh namazından sonra insanın oturaraq o vaxtı gözləməsi, zikirlə o vaxtı keçirməsi bu qədər savablıdır, sünnədir, həc və ümrənin savabını əldə etməsinə səbəbdir. Və bundan sonraki hədis isə 822-ci hədis. Hədis İbn-i Umar radiyallahu anhümədən gəlir. Deyir ki, Raitu Rasulullah sallallahu aleyhi və səlləmə bi fina'il Kəbəti. Peyğəmbər sallallahu aleyhi və səlləmi Kəbənin ətrafında, Kəbənin sahəsində gördüm. Muhtəbiyən yədeyhi, yəni ihtiba oturuşu oturmuşdu. Yəni yerə oturur və dizlərini qaldıraraq dizlərini qucaqladığı halda oturmuşdur. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm oturuşunda vəsf edən belə oturmuşdur.
oturur və dizlərini qaldırır, dizlərini qucaqladığı halda Kəbənin həyətində, sahəsində oturmuşdur. Yəni bu oturuşa həm ihtibə və həmçə ərəbcə qurfusa da deyilir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin də çox vaxt oturuşu belə olardı. Və o ki qaldı cümə günü, yəni bu oturuşun qadağan olunması xütbə gedərkən bəziləri gətirir ki, bunun məşğul olduğuna görə, yayındırdığına görə. Çünki o bəlli ihtibə oturuşu əmmamə ilə möhkəm bağlanır və onu bağlamağa ehtiyac var və bununla da məşğul olur, yəni yayınır. Və yaxud da bəzilər gətirir ki, bu ayıb yerinin açılmasına səbəb olduğu üçün gəlmişdir. Əgər bu səbəblər olmasa icazəlidir. Və bundan sonra gələn 823-cü hədis isə Qaylə binti Məxramə. Məxramənin qızı Qeylədən gəlir ki, radiyallahu anhədən, Raitu Nəbiyyə sallallahu aleyhi və səlləm və huvə qaidu əl-qurfusa. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin qurfusa oturduğunu gördüm. Yəni, dizlərini qaldıraraq, dizlərini qucaqlayaraq oturduğunu gördüm. Fələmmə Raitu Rasulullah sallallahu aleyhi və səlləm əl-mütəxşiq fil cilsə, Ar'attu minəl faraq. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu təvazökar və müti oturuşunu gördüyüm zaman qorxudan titrədim. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu oturuşundan qorxur. Və Şureyd İbn-i Süveyddən növbəti hədisdə isə gəlir ki, Şureyd İbn-i Süveyd radiyallahu anhudan قال مر بي رسول الله صلى الله عليه وسلم وأنا جالس هكذا وقد وضعت يدي اليسرى خلف ظهري. دي Peygamber sallallahu aleyhi ve sellem benim yanımdan geçirdi. Ben de böyle oturmuştum. Yani sol elin içini yere sökerek ama elimi ise belimin arkasına koymuştum. Elimi belimin arkasına yere sökerek oturmuştum. واتكأت على إليتي يدي فقال أتقعد قعدة المغضوب عليهم فمنى dedi ki sen gazabe düşen olanların oturuşunu oturursan. Yani Peygamber sallallahu aleyhi ve sellem onu bu formada oturduğunu görür ve ona der ki sen gazabe düşer olanların oturuşunu mu oturursan. Və bəzilər gətirir ki, yəni bu namaza aiddir, bu forma oturmaq. Çünki onlar namazda belə oturardılar. Və həmçin bəzi rəvayətlərdə gəlir ki, bu əzab olunanların oturuşudur. Və bəzi rəvayətlərdə isə gəlir ki, bu yahudilərin namazıdır. Yəni qəzəbə düşür olanlar yahudilərdir. Və bu oturuş haqqında gələn hədislər isə ümumidir. Və burada gəlir ki, mən belə oturmuşdum. Və bəzi rəvayətlərdə isə onun namazda gəlməsi isə bu qeydi bildirir ki, namaza aid olmasını, yəni bu yahudilərin namazıdır. Əgər bu qeyd sabit olarsa, yəni namazın çölündə isə yəni icazəli olmuş olur. Yəni hər bir halda insan belə bir oturuşdan, istəyir namazda olsun, istəyir namazın xaricində olsun, yəni belə bir oturuşdan gərək çəkinsin. Deməli, əlin içini yerə söykərəkdir, yəni söykənərək oturması, amma əli belin arxasına qoyaraq. Amma yana qoymaqda yəni bir qadağa yoxdur. Və yaxud sağ əli və yaxud sol əli. Amma əsas forma hansı formaya qadağa gəlib? Yəni, sol əli belin arxasına qoyaraq, söykənərək, ələ söykənərək oturmasına qadağa gəlmişdir. İnşallah bu hədislərin faydalarından da götürək. Bu hədislərin
faydalarından cevazu istilqa ala qafa ve vadu ihda ricleyni ala l-ukhra. Deməli, insan arkası üstə uzanmağın icazəli olması və eyni zamanda sol ayağı, sol dizini qaldıraraq və o bir ayağını isə onun üzərindən aşırmasının icazə olması və Peyğəmbər sallallahu aleyhi ve sellem bunu istirahat vaxtı edərdi. İnsanların toplandığı bir yerdə toplantı da yox. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin adətindən idi ki, insanların arasında oturduğu zaman tam yuqarlı şəkildə oturardı. Cavazul ihtikaf il məscid və ittica və anval istirahə. Həmçinin buradan fayda olaraq çıxarılır ki, məsciddə, yəni söykənərək oturmağın və yaxud uzanmağın və istirahət oturuşlarının oturmağın icazəli olması. Və həmçinin faydalardan əl-əcrul varid lillabisi fil məscidi lə yaxtasu bil cəlisi bəl yaxsulu lil müstəlqi arda. Yəni məsciddə qalan, məsciddə namazdan sonra namazı gözləyən üçün gələn mükafat tək oturub gözləyən yox, hətta bir insan uzanaraq da gözləyirsə, yəni o əcir, o savab ona da aid olur. Yənbəğə əl-müstəlqə ən yəmənə inkişaf avrati və ləsiyyəm istilqə yəstədiğin növm və nəim lə yəhtəfiz. Və arxası üstə uzanan insan gələk ayıb yerinin açılmasından əmin olmalı və xüsusən də insanın arxası üstə uzandığı zaman yuxu gətirir və yatan insan da qoruna bilmir. Və həmçinin növbəti hədisin faydalarından yustahabu limen salla al-fajr fi cemaa'en yajlisa hatta tartafi'a şemsu liyahsula lahu fadila salati duha. Yəni müstəhəbdir ki, fəcr namazını qıldıqdan sonra, cemaatlıqla qıldıqdan sonra gün doğana qədər namaz qıldığı yerdə oturmaq və sonra duha namazını qılaraq o fəziləti əldə etmək. Hadisu sahabe radiyallahu anhum anil cahillə lihamdillah ala annahu anqadahum min ad-dalalati ila al-huda. Müslimdə gələn bir rivayətdə gəlir ki, yəni onlar sahabələr fəcr namazından sonra gün doğana qədər oturardılar və artıq gün doğduqdan sonra artıq qalxar ya namaz qılar və sonra danışardılar və cahiliyyət dövründə olan söhbətləri edərdilər. Gülərdilər və gülümsəyərdilər. Yəni onlar gülərdi və Peyğəmbər sallallahu əleyhi və səlləm isə gülümsəyərdi. Yəni sahabələrin cahiliyyət dövründə etdiyi söhbətləri danışması Allah'a həmd etmək üçün idi. Allah Teala onları zəlalətdən xilas etdiyi üçün, zəlalətdən hidayətə çıxartdığına görə danışaraq Allah'a həmd edərdilər. Ma'rifatul cahiliyyati dafi'un lit-temassuki bil-islam. Yəni insanın cahiliyyəti bilməsi onu İslamdan möhkəm yapışmağa yönəldir. Li'anna la ya'rifu al-islam man lam ya'rif al-cahiliyyah. Çünki cahiliyyəti bilməyən İslamı bilməz. Fa bi-ziddiha tatamayyazu al-ashya. Qayda olaraq yəni bir şeylərin ziddi ilə əksi ilə onlar bilinir. Əşyalar onun ziddi ilə bilinir. Cavazu dahik fil məscid və həmçinin faydalarda məsciddə gülməyin də icazəli olması. Və həmçinin faydalarda, növbəti hədisin faydalarından cavazu ihtiba və ləkin üstətə minhu idə kənə fil məscid yantadır salə. Yəni ihtiba oturuşun icazəli olması, lakin istisna olan isə odur ki, məsciddədirsə və namazı gözləyirsə və xüsusən də belə barmaqları keçirib, yəni qucaqlamaq düzgün deyil. İnsan dizlərini qucaqlaya oturmaz, amma belə bir maniyə yoxdur. Və aləl muhtəbi yədəyhi ən yumsikə ihtəhuma bil uxra və aşar eləyi fi hədəl hadid min vadə ihtəhuma alə rusqil uxra. Yəni muhtəbi oturuşunu oturan insan bir əli ilə o bir əlini tutmalıdır. Yəni belə. Bir əli ilə o bir əlinin biləyindən tutaraq oturmalıdır. Və lə yəcüz ən yüşəbbikə əsabiyyə fi ədil hal ində intidar ili salə. Namaz gözlədiyi zaman barmaqlarını keçirərək oturması icazəli deyildir.
Növbəti hədisin faydalarından isə Peyğəmbər s.ə.v oturuşunu gördüyüm zaman qorxdum və oturarkən təvazu, mütəvazı şəkildə insanın oturması, Allahın əzəmətini xatırlaması insan həm oturduğu zaman, həm hərəkətdə olduğu zaman. Əhlül iman bi heyətin və fraqu minhum qayruhum və yəhəbuhum. Yəni, iman əhli belədir ki, onların formasından başqaları qorxur. Yəni, onların heybəti olur. Və həmçinin sonuncu hədisin faydalarından isə Vücubul əmri bil məruf və nəhyi anil münkar. Yaxşılığı əmr etib pisdən çəkindirməyin vacib olması. Tənfirun nəs minə təşəbbü bil məğdub aleyhim və dalin və humul yəhud və nəsara. İnsanları yəhudi və xristiyanlara, qəzəbə düşər olanlara və həmçinin azanlara oxşamaqdan çəkindirməkdir. Qəzəbə düşər olanlar yəhudilərdir və azanlar isə xristiyanlardır. Ənəl heyyə ləti yəcdi sual muslim nəyə cüzən tüşəbiyə cəzəd əhəd min əhlil kufur. İnsanın oturduğu, müsəlmanın oturduğu oturuş küfür əhlinin hər hansı bir oturuşuna bənzəməməlidir. Vücubu idhar-ı təməyyüz fi hədil ümmə hətta fil cilsətihə və həmçinin faydalardan, yəni bu ümmətin seçilməsinin, yəni fərqli olduğunu ortaya çıxartmaq, bunun vacibliyi hətta oturuşunda belə. Yəni bu ümmət başqa millətlərdən, yəni küfür millətlərindən hər bir şeydə gərək seçilsin. Yəni İslam ümməti onlara oxşamasın və onlara tabi olmasın. Hələlik bununla kifayətlənir inşallah. Suallar varsa suallara keçirik. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sahbihi və səlləm. Sual verilir ki, saatdan əzan veriləndə biz təkrarlaya bilərikmi? Xeyr, saatdan yox. Yəni canlı bir kimsə əzan verməli və onun əzanını təkrarlamaq lazımdır. Sual verilir ki, bilirəm ki, heç kimdən heç nə istəmək olmaz. Əgər birində yaxşı gül varsa, onu necə istəyə bilərəm? Yəni, bu zəruri bir şey deyilsə, ehtiyac olan bir şey deyilsə, insanın yəni istəməməsi daha yaxşıdır. Və yaxud da onu başqa bir yerdə yəni almaq mümkündürsə, alması daha yaxşıdır. Sual verilir ki, Şaban ayında Ramazana hazırlıq baxımından orucu necə çoxalda və başqa nələr edək? İnşallah Şaban ayında bu barədə danışılacaqdır. Sual verilir ki, səsli namazların 3-cü rükətini imam səhvən səsli oxuyarsa, arxadakı nə etməli və səhv səcdə olunmalıdır? Arxadakı xatırlamalı, yəni Subhanallah deməli ki, yəni imam başa düşsün, bilsin və səssiz oxumağa başlasın. Yox, əgər davam edərsə, sonra imam özü səhv səcdə etməsi yaxşıdır. Etməsə də bir o qədər problem yoxdur. Sual verilir ki, qadın əzan verəndə əllərini qulaqlarına tutmalıdırmı? Bəli, yəni onun tutulması müstəhəbdir. Yəni ümumiyyətlə gələn bütün əmirlər və qadağalar kişilərlə və qadınlar arasında eyni səviyyədədir. Fərqləndirmək üçün dəlil lazımdır və dəlil olmadığı zaman bütün əmir və qadağalar eynidir kişi və qadınlar üçün. Sual verilir ki, Məkkənin daşları Peyğəmbərimiz sallallahu aleyhi və sələm dövründən yəni dəyişməyib. Yəni daşlar demək olar ki, həmən daşları sadəcə sökülüb, Peyğəmbər sallallahu aleyhi və sələm dediyi formada tikilib, sonra yenə də Peyğəmbər sallallahu aleyhi və sələm dövründə olduğu vəziyyətə qaytarılıb. Sual verilir ki, səhər və axşam zikirlərindən əlavə gün ərzində əstəğfirullah tübiliyyət demək olan, əlbəttə olar insan əstəğfirullah zikirini bacardığı qədər
hər an deməyə, söyləməyə çalışmalıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin yəni tövsiyələrindəndir ki, La yəzəlu lisanuka ratban bi zikrillah. Gərək sənin dilin Allahı zikr etməklə islah qalsın. Yəni insan buna çalışmalıdır. Yəni səhər və axşam zikirlərinə kifayətlənməli. Yox, sonra gün ərzində də bacardığı qədər Estağfirullah, la havla ve la kuvvete illa billah, la ilahe illallah ve diğer zikirleri bacardığı kadar çoğaltmalıdır. Ne kadar Rabbini çok zikir ederse bir o kadar da Rabbi katında ucalmasına sebep olur insanın. Sual verilik, niqabda gözləri örtmək, əlcək taxmaq niqabın şərtlərindəndirmi? Niqabda bəli, yaxşı, daha yaxşı olar ki, hətta gözlər də örtülsün və əlcək isə niqabın şərtlərindən deyil və taxılması da daha yaxşı olar. Sual verilik, uşağa ad qoymaqda ən çox haqq sahibi kimdir? Ananın razı olmayan bir ad qoymaq olarmı? Haq sahibi atadır. Yəni uşağa ad qoyarkən burada haq sahibi, əsas haq sahibi atadır. Yəni məsləhətləşmək olar, amma əsas haq sahibi isə atadır. Sual verilir ki, gecə namazında Quran tətbiqi vasitəsilə əldə telefonu tutaraq Quran oxumaq olarmı və hər ayəni oxuyanda tərcüməsini gözlə oxumaq olarmı? Yox, oxumaq olar, amma tərcüməni yox. Quran namazda tərcümə oxunmur. Sual verilir ki, yəni elə bir şey var ki, namazda 3 dəfə üst başı ilə 3 dəfə oynayanda namaz pozulur. Ya buna dəlil yoxdur. Yəni ehtiyac olsa 5 dəfə də daha da artıq insan edərsə namaz pozulmur. Amma insan bacardığı qədər namazda artıq hərəkətlər etməməlidir. Çünki insanın artıq etdiyi hərəkətlər namaza xələl gətirir. Sual verilir ki, qədər qismət deyilən bir şey var. Bəzən düşünmədiyimiz insan özünü öldürür. Bu da qədər sayılır. Yəni, həmin öldüyü gün qədəri bu qədərmiş deyilə bilərmi? Artıq olandan sonra, baş verəndən sonra demək olar. Yəni, baş verməmiş bunu demək olmaz. Və həmçinin, yəni, elə bir şey yoxdur ki, qədərdən kənara çıxsın. Amma bu sorumlu qədərdir. Yəni, insan özünü öldürərsə, intihar edərsə, buna görə ona sorum var. Əgər ağlı başında olubsa. Yəni bir çox hallarda yəni cin toxunan insanlar bunu edir. Yəni cinlər onu özünü yuxarıdan atmağa və yaxud da özünü intihar etməyə təhrik edir. Yox, əgər öz ağlı başında həyatdan bezib özünü intihar edirsə, əlbəttə ki buna görə sorun var. Kim hədisdə gəlir ki, kim bir şeylə özünü öldürərsə, onunla qiyamət günü ona əzab veriləcəkdir. Necə öldürübsə, o cür özünü öldürəcək, sonra dirildiləcək və yenə öldürəcək. Və bu cür ona əzab veriləcəkdir, Allah qorusun. Çünki bu bədən əmanətdir, yəni insan ona xəyanət edə bilməz. Sual verilir ki, uşağa dəcəl deməyin hükmü nədir? Yəni, eşitdiyimə görə bu sözün kökü dəcəl sözündən götürülüb, bu fikir doğrudur mu? Yəni, dəcəl yalan sözü deməkdir, yalan. Dəcəl isə onun daha mübaləğa formasıdır.
Yani ona göre bu sözü demek yaxşı deyil. Nadinc demiyorlar olar onun əvəzinə. Ama dəcəl isə əsli, yani o yalan sözündən olduğu üçün onu tərk etmək məsləhətdir. Sual verir ki, əgər dəftərdə bilə-bilə surət çəkib sonra pozmaq olar mı, günah yazılır mı? Əlbəttə ki, yəni bu olmazsa heç bir halda olmaz. Hətta pozacaqsansa belə olmaz. Sual verilir ki, açılış duasını demədən namaz qılmaq olar mı? Bəli, olur. Amma açılış duasını etmək müstəhəbdir. Yəni, insan onu etdiyi zaman daha çox savab əldə edir. Yəni, ümumiyyətlə insan bilməlidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi hər bir sünnəni yerinə yetirmək həm savab baxımından daha çox savab əldə etməsinə səbəbdir və həmçinin ibadətin qabul olmasına daha yaxındır. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi hər bir əməldə, hər bir sünnədə xeyir və bərəkət vardır. Sual verilir ki, müsəlmana icazəlidir adını qadın adı qoysun, soyadını isə kişi soyadı. Yəni, bu qəribə sualdır. Yəni, əlbəttə ki, Peyğəmbər s.ə.v. yəni qadına oxşamaqdan hər bir halda, hər bir şeylə oxşamaqdan bunu çəkindirib, qadağan edib. Yəni, əgər hərəkətlərində olmazsa insan geyimində, hərəkətlərində, adda heç də olmaz. Sual verilir ki, valideynlərinə, zövcəsinə, ümumiyyətlə insanlara kobud danışan müsəlmanlara bizə nəsihət istəyirəm. Yəni Allah Teala ümumiyyətlə yaxşı davranmağı, həm valideynlərə qarşı yaxşı davranmağı əmr edir. Valideynlərin haqqını öz haqqı ilə yanaşı gətirir. Va'budullah və la tuşriku bihi şeyə. Allaha ibadət edin. Allah heç bir şeyə şərik qoşmayın. Va bil valideyni ihsanə. Və valideynlərinizlə gözəl, yəni rəftar edin, yaxşı davranın. Və həmçinin bu barədə bir çox ayələr və həmçinin hədislər vardır. Və həmçinin insan öz ailəsi ilə, həyat yoldaşı ilə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Xeyrukum xeyrukum li əhlihi və ana xeyrukum li əhli." Və sizin xeyirliniz öz ailəsi üçün xeyirli olandır. Və mən də sizin içərinizdə öz ailəm üçün ən xeyirli olanam. Və həmçinin Allah Teala buyurur ki, "Əşiruhunna bil ma'ruf." Onlarla yaxşı, gözəl şəkildə davranın. Yəni Allah Teala bunu əmr edir. O əmrə də riayət etməmək, yəni günaha insanın düşməsinə səbəbdir. Yəni əmr vacibdir. Vacibi tərk edən insan da günah qazanır. Və həmçinin digər insanlara qarşı da gərək insan diqqətli olsun, yaxşı davranmağa çalışsın. Çünki Allah Teala buyurur ki, "Vaqulu lin-nasi husna." Və insanlara gözəl söz deyin. Və həmçinin başqa ayədə buyurur ki, "Vaqul li-ibadi yaqulu allati hiya ahsan." Mənim qullarıma de ki, sözün ən gözəlini desinlər. İnne şeytana yanzaqu beynahum. Çünki şeytan onların arasını vurur. Yəni bu onu bildirir ki, gərək insan yaxşı davransın ki, xeyir əldə edənlərdən olsun, xeyirlərə müvəffəq olsun. Yox, əksinə yaxşı davranmazsa və onda insan Rəbbindən də yaxşı mükafatlar gözləməsin. Ona görə insan istəyirsə ki, Rəbbindən yaxşı mükafatlar gözləsin və əzabdan qorunmağı istəsin, onda Allah Teala'nın Rəbbinin yaratdıqlarına qarşı da bacardığı qədər yaxşı davranmalıdır. Çünki bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Mən aradə ən yuzəhzəhə ənin nəri və yudxaləl cənnə." Yəni, kim cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə daxil edilmək istəyirsə, "Fəltəti mənuniyyətu və yu'minu billəh vəl-yəvmin əxir." Qoy o insan öldüyü zaman Allaha və qiyamət gününə iman gətirdiyi halda ölsün və həmçinin insanların onunla
necə davranmağını istəyirsə, insanlarla o formada davrandığı halda dünyasını dəyişsin. Yəni fikir verin, Peyğəmbər sallallahu əleyhi və səlləm burada nə buyurur? Şərt qoyur ki, yəni kim cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə daxil edilmək istəyirsə, cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə daxil edilmək istəyirsə, yəni insanlarla gözəl davransın. Yəni necə ki insanların onunla yaxşı davranmasını istəyirsə, özü də onlarla yaxşı davranmalı. Əlbəttə ki, heç kəs istəməz ki, insanlar onunla pis davransın, onu təhqir etsin və ona böhtan atsınlar, onun qeybətini etsinlər. Əlbəttə ki, bunu heç kəs istəmir. Əgər sən bunu istəmirsənsə, özün də onlara qarşı yaxşı olmalısan, onların qeybətini etməməli, böhtan atmamalı, təhqir etməməli, casusluq etməməli və digər onları xoşlamadığı heç bir şey etməməlisən ki, cəhənnəmdən uzaqlaşdırılaraq, yəni cənnətə daxil edilmək istəyirsənsə. Yəni, məsələ sadəcə insanın iddia etməsində yox, əgər bu xeyirləri, bu mükafatları qazanmaq insan istəyirsə, əlbəttə ki, onu doğrultmağa çalışmalıdır. Ona görə ayələrdə də gəlir və həmçinin hədislərdə də Allah Teala yəni şərtlə gətirir ki, kim Allaha və qiyamətə inanırsa. Həqiqətən insanın Allaha və qiyamətə olan inancı o insanın düzəlməsinə, islah olunmasına səbəb olur. Yox, əgər insan yəni davranışı körlanıbsa valideynləri ilə və yaxud ailəsi ilə və yaxud digər insanlarla davranışı körlanıbsa, bilsin ki, o insanın Allaha və ahirətə olan imanında problem var, problem yaşanır. Yəni, iddia edə bilər, belə deyə bilər, inanıram. Amma həqiqi olaraq inanır, yoxsa yox. Əgər insan həqiqi olaraq inanırsa və həqiqi olaraq bilirsə ki, o etdiyi əməllərinə görə və dediyi sözlərə görə, yəni, sorğu-sual olunacaq, mümkün deyil ki, insan o hərəkətləri etsin, o kobudluğu etsin və həmçinin o sözləri söyləsin, təhqir etsin və yaxud böhtanlar atsın. Deməli, əgər insan belə istədiyi kimi, nəfsinin tələb etdiyi formada davranırsa, yəni bilsin ki, onun ahirətə olan inancında problemlər, çoxlu problemlər var. Mümkün deyil ki, ahirət onun gözünün qarşısında olsun və sonra insan bu cür hərəkətlər etsin, bu cür davransın. Sual verilir ki, gözləri qıpılı vəziyyətdə zikirlər demək olarmı? Məsələn, yatanda. Belə olur, bir maniə yoxdur, amma orada müəyyən başqa bir şey, xüsusi bir şey etiqad eləmirsə. Yəni, əsl odur ki, gözlər açıq olmalıdır. Yox, bəzən gözləri açıq olduğu halda onlara rahatçılıq hiss edirsə və yaxud onu zikir etməyini yayındırırsa və gözlərini yumada bilər. Sual verilir ki, böyük günahlar hansılar? Böyük günahlar o günahlardır ki, o günahlarda od gəlib, lənət gəlib, həd gəlib, hədə gəlib, əzab gəlib. Yəni, hər hansı bir günah hədisdə gəlirsə, onun üçün od var, bil ki, böyük günahdır. Və yaxud da əzab var, bil ki, böyük günahdır. Məsələn, İçki barəsində həddə gəlib, həmçin lənət gəlib, böyük günahdır. Rüşvət barəsində deməli, lənət gəlib, böyük günahdır. Döymə, döydürmə, deməli, döymə vurmaq, bunlar lənət gəlib, deməli, böyük günahdır. Deməli, hədislərdən baxırsan, orada lənət gəlibsə bir günahda, deməli, bil ki, böyük günahlardandır. Deməli, lənət varsa, əzab varsa, od varsa, hədd varsa, hədə varsa, deməli, böyük günahlardır. Sual verilir ki, siqaret çəkməyin günahı nədir? Yəni, siqaret çəkmək öz günahdır, yəni haramdır. Haramdır, qadağandır və ona görə insan davamlı şəkildə siqaret çəkərsə, davamlı şəkildə yəni günah qazanmış sayılır. Və günahlar da sözsüz ki, insanın hər edilən günah yəni boş ötüşmür insanın qəlbinə, insanın qəlbinin qaralmasına. Siqaret elədir ki, həm fiziki hissi qaralmasına, həm də mənəvi qaralmasına təsir edir. Sual verilir ki, cümə namazının sünnəti sabitdir və necə qılınır? Cümə namazından əvvəl sünnət namazı yoxdur, amma cümə namazından sonra isə 2 və yaxud da 4 rükət sünnət vardır. Sual verilir ki, qohumumla münasibətim pozulub, barışmaq istəyirəm.
Mən amma barışa bilmirəm, salam göndərirəm. Hələ ki vəziyyət belə davam edir. Mənə istiqamət verərsiniz, nə etməliyəm? Çox narahatam. Yenə çoxlu dualar, dualar və həmçinin qapısına get. Yəni ən yaxşı odur ki, uzaqdan yox, elə birbaşa, yəni qapısına getməyin, yəni üzbəüz gəlməyin o buzların əriməsinə səbəbdir. Sual verilik, yalan danışıb kimdənsə pul alanlara nə tövsiyə edərdiniz? Yəni bu yalan birincisi haramdır və üstəlik artıq qaytarmamaq niyyəti olarsa, bu üstəlik oğurluq sayılır. O tövsiyə odur ki, Allahdan qorxsunlar. Yəni insan yalanla sonra onu qaytarmamaq niyyəti ilə götürməsi də elə bil ki, insan qarnına od doldurmuş sayılır. Allah qorusun. Sual verilir ki, ümrəyə insanın özünün getməyi daha çox savabdır, yoxsa kimsə göndərmə? Əlbəttə, özünün getməsi daha çox savabdır. İnsanın özünün getməsi savabı daha böyükdür. Sual verilir ki, bidət əhlinə qarşı, məsələn, sufilərə, şairlərə, şiələrə, Allah-u Teala şərik yaxud küfür yolları ilə ibadət etdiklərinə görə nifrət etmək imandandır. Bəli. Yəni bir insan yəni dində olmayan bir şeylə edirsə, onun miqdarına görə nifrət olunur. Yəni belədir ki, yəni kafir tamamilə kafirə nifrət olunur. Mömin insan tamamilə sevilir və bidətçi və yaxud da fasik müsəlman isə yəni fasikliyinə və yaxud da bidətin miqdarına görə nifrət olunur. Sual verilir ki, bəzi şiələrin dediyinə görə Ömər radiyallahu anh Fatimənin qatili deyəndə biz onlara nə cavab verək? Onlara belə cavab verir ki, Ömər radiyallahu anhu Fatimə radiyallahu anhənin yox, Farsın qatilidir, yəni Farsların belini qırıb, Farsların qapısını sındırıb. Fatimə radiyallahu anhənin yox, Ömər radiyallahu anhu Fars imperiyasını məhv edib, darmadağın edib. Ona görə Farsların da nifrəti oradan yaranıb. Ona görə onların uzaqdan, yaxından dindən əlaqəsi yoxdur. Onlar dinə qarşı sadəcə əhl-i beyti qalxan tutaraq dinə qarşı vuruşan kimsələrdir. Onlar tarix boyu tarixi də səhifələsəz görərsiniz ki, tarix boyu Farslar müsəlmanları qırıblar. Heç vaxt onların kafirlərlə işi olmayıb. Elə yaxın zamanlarda da onların elə ermənilərə olan yardımı açıq aydın dəlildir ki, onlar heç vaxt müsəlmanlara yardım eləməyiblər. Və Ömər radiyallahu anh da Farsın qapısını sındırıb, onları məhv etdiyi üçün ona görə onlarda nifrət var. Əhl-i beyt obrazını yaradaraq, onun arxasından onlar daima tarix boyu İslam'a qarşı vuruşan kimsələr olublar. Allah onları məhv etsin. Bununla kifayətlənir. Allah Teala eşidib, yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.